Neftçi 2-ci divizyonun sonuncu turu çərçivəsində Zaqatala kollektivi ilə qarşılaşıb. Komandamızın 4-0 hesablı qələbəsi ilə yekunlaşan görüşdə hesabı 15-ci dəqiqədə Asim Əlizadə açıb. 0-1. 4 dəqiqədən sonra Vüqar Həsənov fərqlənməyə bacarıb. 0-2. 73-cü dəqiqədə Nicat Musayev baxımlı qola imza ataraq hesab arasındakı fərqi artırıb. 0-3. 81-ci dəqiqədə isə Vüsal Əsgərov maçın yekun nəticəsini müəyyən edib. 0-4. Zaqatala Neftçi 2 görüşündən sonra 1-ci divizyonun 2020-2021-ci illər mövsümünü mükafatlandırma mərasimi keçirilib. Türk Hava Yolları Futbol Mərkəzində təşkil olunan tədbirdə Peşəkar Futbol Liqasının prezidenti Ramin Musayev, Neftçi Peşəkar Futbol Klubunun prezidenti Kamran Quliyev və başqa rəsmi şəxslər iştirak ediblər. Maraqlı oyunlar izlənilir. Bazardığımız qədər çalışırıq ki, futbol sevərlərimizi PFL-in istifadə edirik, imkanlarından istifadə edib çalışırıq ki, canlı oyunları göstərə bilək və buna nail olduq. Şükürlər olsun ki, hər bir komanda sevərlər, komanda zəkəşləri oyunları izləyə bilirlər. Bəzən söyləyirlər ki, 1-ci divizyon biraz ruhdan düşüblər, yəni Premier Liqaya vəsir qazanmadıqları üçün oyuncular oyunları edir. Ancaq mən belə deməzdim, doğrudan da maraqlı oyunlar izləyirik və gələcəkdə düşünürəm ki, 2 ildən sonra bugün 1-ci divizyonda oynayan uşaqları biz Premier Liqada görəcəyik. Bütün neftçi sevərləri, neftçi azərkeşlərini, neftçi 2 komandasına dəstək olan bütün insanları, azərkeşləri, media nümayəndələrini, A komandanı, onunla bərabər klub rəsmilərini, futbolçularımızı, məşqçi heyətini, Neftçi TV rəhbərliyi hamıya sağ ol deyirik. Sağ ol deyirik ki, bizə kömək elədiniz, bizə dəstək oldunuz axıra kimi. Və bu il bu uşaqlar düşünürəm, haqq elədilər ki, birinci yer tutdular, bunların haqqı idi. Yenə deyirəm, hər birinizə təşəkkür edirəm. Mərasimdə çempionluğunu sona 2 tur qalmış rəsmiləşdirən Neftçi 2 kollektivinə qızıl medallar və kubok, Zaqatalaya gümüş, Turantovuza isə bürünc medallar təqdim edilib. Neftçi sabah futbol üzrə Azərbaycan Premier Liqasının son turu çərçivəsində Qarabağ kollektivi ilə qarşılaşacaq. Dalğa arenada təşkil olunacaq görüş saat 20:30-da start götürəcək. Qeyd edək ki, 27 maçdan sonra 56 xal toplayan Neftçi kollektivi turnir cədvəlinin 2-ci sırasında qərarlaşıb. Eyni sayda oyun keçirən Qarabağ klubu isə minimal fərqlə 1-ci pillədədir. Neftçi və Qarabağ klubları Azərbaycan çempionatında indiyədək 82 dəfə qarşılaşıblar. Bunlardan 22-sində qalib gələn Ağqaralar 30-unda məğlub olublar. 30 görüşdə heç-heçə qeydə alınıb. Topların fərqinə gəldikdə isə 75 qol vuran Flagman qapısında 92 top görüb.